Salam əziz izləyicilərim, salam elmiramlaş kanalının dəyərli izləyiciləri. Biz bu gün Mərdəkanda sizlərə bir ağ evin təqdimatını eləyəcəyik. Bu evi biz özümüz öz aramızda ağ ev kimi adlandırırıq. Mərdəkanda Akses Bankın yaxınlığında yerləşir, Mərdəkanın girişində sağ tərəfdə. Akses Banka yaxın bir ərazidə yerləşir. 15 sotun içərisindədir, 2 mərtəbəli, 560 kvadratdan ibarət 6 otağlı evimizdir. Evimizin çərçivəsində demək olar ki O qədər böyük bir garderob var, 3 sanucel var, 5 yataq otağı, mətbəx və qonaq otağı yerləşir. Hal-hazırda biz həyətdə istip olman təhziz olunmuş, bütün mətbəx mebeli ilə yığılmış bir söhbət otağıyı, sizlərə ilkin olaraq təqdimat elədim evi. Evin qiymətini də son olaraq axırda deyəcəm sizlərə. Evimizin həyəti ilə və həyətdə nə yerləşirsə, hamısı ilə siz tanış oldunuz. Filtrli hovuz, baş tərəfində şalaləsi var. Bu söhbətgahın arxasında isə bir soyunma, dəyişmə otağı, anbar kimi də istifadə etmək üçün və sanitar qorşağı yerləşir. Bizim də hal-hazırda həyətli təqdim elədik, gördüz. İndi isə biz keçək evimizin içərinə. Evimiz 2 mərtəbədən ibarətli, bir də yarız yerzəmlisi var. Biz qalxırıq indi evimizə. Evimizin içəri bütün mebel, az da olsa mebeldən təchiz olunub, bütün mebellərlərlə bir yerdə satılır. Əzizləyicilərimiz, biz hal-hazırda evimizin daxilindəyik ənnə çox böyük və hündür, tavana malik olan evimizin birinci mərtəbəsidir. Birinci mərtəbədən içəri gələn kimi sol tərəfdə bizim bir iş otağı kimi düzəlmiş bir yerimiz var. Hansı ki, burada şkaflar yerləşir. Pal paltar yığmaq üçün bütün şkaflar hamısı bura yığılıb. Mebellərimiz keyfiyyətdən danışmayacam. Çox danışmayacam çünki çox keyfiyyətdən danışanda görürsüz, hər bir şey internet, sonra evə aid kamera sistemləri zətdarı hamısı bura yığılıb əv şəxsi olduğu üçün evdə keyfiyyətə aid mən heçə danışmayacağam. Sadəcə istəyərdim ki videoda və yaxud da kim bu evi istəsə, istəsə ki Mərdəkanın girişində, Mərdəkanın içərisində Aksesbanka yaxın, şəhərə yaxın bir evim olsun. 15 sotun içərisində şəxsən inşa edilmiş bizimlə əlaqə saxlayın. Bura isə bizim birinci mərtəbədə yerləşən mən nə deyim də, samuz elimiz Sanozel çox keyfiyyətli aksesuarlarla təchiz olunub şkafımızdır. Bütün hər bir şey firma Golf. Baxın, hamısı ayrılıb, hamısı Türkiyədən zakazla xaricdən gətirilmiş bir şeylərdir. Sifarişlə verilmiş, xaricdən gəlmə şkaflardır hamısı. Bu bizim böyük bir sanozelimizdir. Ümumi olaraq birinci mərtəbədə yerləşən böyük sanozel. Evimiz 1-ci mərtəbə bütün olaraq demək olar ki, istipropolla təchiz olunub. Bura isə bizim girənc mi içəridə mətbəximizdir. Böyük bir mətbəx otağı super elektronika, qiymətli mətbəx mebelindən təchiz olunub. Burada bizim xanımlarımız, qadınlarımız, analarımız bu mətbəxdə özlərini çox sərbəst hiss edə bilərlər. Çünki rəng seçiminə görə insanın ürəyi açılır mətbəxə girdikcə. Burda demək olar ki, xanımlar daha da yemək bişirəndə dadlı çıxması üçün məncə hər bir şey superdir. Baxın, bura isə bizim görürsüz, mebelin çərçivəsində yığılmış soyuducumuzdur. Mətbəximizin çərçivəsində ev sahibi xanım üçün, xanımlarımız üçün əlavə olaraq bir otaq da inşa edilib. Hansı ki, mətbəxdə istifadə olunan və olunmayan qab qaşıqları, artıq bir şeyləri bura, mətbəxın içərisində yerləşən bir otağa yerləşdirmək üçün. İndi isə keçirik birinci mərtəbədə yerləşən əlavə olaraq bir yataq otağı. Onu sizə göstərim. Əlavə olaraq qonaq otağımız da var. Bunlar da hamısı şkaflardır, görürsüz. Burda. Burda isə soba. Burdan da birbaşa qonaq otağına qapılarımız var. Açılmır. Hal-hazırda bağlayıb ev sahibi. Bir də burada onu da sizə göstərəm. Mətbəxdən görürsüz balaca bir terras var. Hansı ki küçəyə çıxmaq üçün, həyətdə oturmaq üçün kim istəsə orada oturub çay içmək üçün, yəni istifadə eləyə bilər. Bura isə bizim birinci mərtəbədə yerləşən dediyim bir otaq. Tam e, qarşıya terrasa çıxır. Terrasda oturmağa da yeri var birinci mərtəbədə. Baxın, mən pərdəni çəkəcəm sizlər üçün. Siz də bura ilə tanış olun. İşıqlandırma birbaşa hovuzun qarşısında həyətimizə baxır. İndi isə keçək qonaq otağı ilə bir gözəyəri sizi tanış eləyim. Son olaraq qonaq otağında mən düşəcəm. 2-ci mərtəbə təqdim eləyəndən sonra qonaq otağında bütün məlumatları sizə təkrar olaraq verəcəm. Bura isə bizim böyük bir qonaq otağımızdır. Burada oturmaq üçün stol qoyub, burada oturmaq üçün bir yer, orada isə əlavə olaraq istirahət eləmək üçün bir guşə. Böyük bir qonaq otağımız. Düz yenə qarşıya baxır. İndi isə qalxaq biz 2-ci mərtəbəyə. 2-ci mərtəbədə nə yerləşirsə, onları sizə göstərim, təqdim edim. Evimizin qiymətini isə son olaraq mən sizə deyəcəm. Biz hal-hazırda 2-ci mərtəbəyə qalxırıq. Piləkən boyu hər tərəfdə divarlarda LED işıqlardan istifadə olunub və cam balkon üşək, qalın üşəklərdən suvarı, əl tutmaq üçün, yuxarı çıxmaq üçün və mərmər daşlardan piləkənimiz təmir olunub. Bütün evimiz döşəməsi hamısı parketlə təmir olunub. Biz 2-ci mərtəbədə görürsüz, enli bir yenə də koridor, eyvan, eyvan, enli bir eyvan, düz baş tərəfdə yenə o tərəfə baxan bir dəhlizin baş tərəfində eyvanımız var. Burda isə çıxan kimi sol tərəfdə bizim din yataq otağımızdır. Buyurun, yataq otağı ilə tanış olaq. Evimizin ikinci mərtəbəsində 4 yataq otağı var. Burdan birbaşa həyətə baxırsan, evimizin ikinci mərtəbəsində otaqlar və hər tərəfdə atopleyni görürsüz. Ən keyfiyyətli batareyalardan istifadə olunub, təmir olunub. Pəncərlərimizin yeri hamısı mərmər daşdır. Birbaşa həyətə baxır. Bura bizim uşaq otağımızdır. Az da olsa, belə deyim, mebellərimiz var. Nə görsəsə evimizin daxilində hamısı qalacaq. Bura isə bizim ikinci mərtəbədə yerləşən ümumimo olaraq sanuzelimiz. Sanuzelimiz 1-ci mərtəbədəki kimi yenə də gözəl dizayna malik olan, çox bahalı aksesuallardan istifadə olunub, təmir olunan bir sanuzelimizdir. Burada da yenə sanuzelimizin daxilində bütün şkaflar, hər bir şeylər yığılıb, əlavə olaraq isə Duş kabinası. Duş kabinamız. Belə baxın, bura kimi qalın mərmər -mər daşlardan təmir olunub. Burdan yuxarı isə bütün görünməyən şüşələrlə təmir olunub. Bütün sanecellərin yeri hamısı istidp oldu. Burda isə bizim ikinci yataq otağımız Yəni 2-ci mərtəbədə yerləşən 2-ci yataq otağı. Hər bir yataq otağının içərisində kondisioner yerləşir. Divarlardan LED işıqlar vurulub, evə gözəllik verir, otaqlara gözəllik verir. Hamısı. Yenə deyirəm, evimizi sadəcə görmək lazımdır. Kimin büdcəsi çatacaqsa, bu evi almağa, gəlib baxmağa dəyər. Çox keyfiyyətli bir evdir, şəxsi inşa edilmiş. Bura isə bizim çamaşırxanamızdır. İndi isə biz keçirik son olaraq sizlərə ən böyük yataq otağını göstərəcəm. Hansı ki, o yataq otağının içərisində çox böyük bir qarderob otağı var və özünə aid olan sanuzeli var. Bura bizim böyük bir yataq otağımızdır. Yataq mebeli, yataq dəsti hamısı yerindədir. Əlavə olaraq isə burdan birbaşa evin bu yataq otağının qarşısında böyük bir terras yerləşir. Birbaşa həyətə baxan terrasımızdır. İndi isə mən keçirəm sizlərə bu evin tərəsində yerləşən, belə deyim, ən gözəl xoşuma gəldiyim garderob. Allah təala pul yetirsin bura mən belə deyim, kim alacaqsa, buranı paltarlarla, bütün geyim, eee, insana lazım olan geyimlərlə doldursun. Baxın, hamısı nəzərdə tutulmuş garderobumuzdur. Hamısı, yəni pal paltar asmaq üçün hər bir şəraiti var. Bu garderob otağının tərəsində isə Bu yataq otağına aid olan bir sanuzel də var. Buyurun, keçin. Baxın, gözəlliyə baxaq, e, keyfiyyətə baxaq, təmirə baxaq. E, ev sahibi çox sağ olsun. Mən ona çox təşəkkür elədim. Belə bir zövqlə inşa edilmiş bir ev. Mən təsadüfən görürəm, retqretki görürəm belə deyim, amma əllərinə sağlam, ustaların da, ev sahibinin də çox keyfiyyətli bir şey çıxardıb. Yəni ki müşterilərinizə biz də onu bizə də bu şəraiti yaratdı ev sahibi. Biz müştərilərimizə bunu təklif edirik. İndi isə keçək biz son olaraq sizə ev haqqında bir daha məlumat verəcəm. Əziz izləyicilərim, son olaraq bir daha sizə ev haqqında məlumat verim. Evimiz Mərdəkanda Akses Bankın arxasında, Akses Bankın yaxınlığında yerləşir. Mərdəkanın girişində. Çox gözəl küçələrin birində yerləşir. Hər tərəfi yaşayışla yaşayış var. Yol da asfaltdır. Şəhərə də yaxın olan bir ərazidə yerləşir. 15 sotun çərəsində 2 mərtəbə, bir də yarı zirzəmi, e, hansı ki, e, evin altında yarı zirzəmlisi var. Tam olaraq quyudur. Evimizin e, dövlət suundan əlavə olaraq quyu suyu da var. Həyətində nə gördüsə, evin içərisində nə görürsə, hamısı qalacaq evin içərisində, həyatımıza qalacaq. Ev xüsusi olaraq, eksklüziv olaraq şəxsi tiklidir, sizlərə təqdim elədik biz. Bugünkü gündə ev sahibi tərəfindən 950.000 manata start olaraq Təcili olaraq bazara çıxarılıb sizlərə təklif edildi. Çox sağ olun bizi izlədiyiniz üçün. Bizimlə əməl davam edin. Bizi like eləməyi, abunə olmağı, paylaşmağı unutmayın. Təşəkkürlər sizlərə.